Sizə maraqlı gəlmişdi, bunu da mənə çatdırdılar. Çox maraqlıdır ümumiyyətlə belə mövzular. Mənim ənənəvi bir sualım var. Bir möcüzədir məncə. Nəsə əlaqəsi var? Bu necə bir təsirdir? Udivitelni vabşe. Hazırsınızsa biz başlayalım. Hazıram. Azərbaycanın ilk mentalisti Ruslan Sabirli. Bu videoda baxdığınız hadisələr həqiqət əks etdirir. Baş verənləri kameralar bir çəkilişlə fasiləsiz qeydə almışdır. Heç bir montaj hiləsindən istifadə edilməmişdir. Salam əziz izləyicilərimiz. Mentalizm haqqında blogumuzu davam etdiririk. Bu dəfəki qonağımız da daha bir maraqlı insandır. Mən deyərdim ki, Azərbaycan tarixinə artıq adını yazmış bir insandır. 2011-ci ildə Eurovision mahnı müsabiqəsinin qalibi və Eurovision müsabiqəsini Azərbaycana gətirmiş müğənni Eldar Qasımovdur. Xoş gördük, Eldar. Xoş gördük. Necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun, çox sağ olun. Bizim görüşümüz belə baş tutdu ki, çəkdiyimiz Oksana ilə olan videonu görmüşdünüz. Bəli. Və sizə maraqlı gəlmişdi, bunu da mənə çatdırdılar və mən istədim ki, sizlə görüşək. Çünki siz Oksanadan deyəsən soruşmuşdunuz ki, bu həqiqətən baş verir. Bəli, mən onunla görüşdüm və soruşdum. Nə qədər doğrudur, nə qədər həqiqətə uyğundur. Mənə çox maraqlıdır ümumiyyətlə belə mövzular və bu görüşə gələndə çox həyəcanlı idim, çox hazırlaşırdım ümumiyyətlə. Biraz oxudum, amma çalışdım ki, tam necə deyərlər, bu mentalizm ilə ilk görüşümdür, ilk toxunuşdur bu mövzuya. Mən sadəcə çalışdım ki, tam bilgisiz olun bu mövzuda, ona görə də çox az oxudum ki, həm mənə, həm sizə, həm tamaşaçılarımıza da maraqlı olsun. Mənim ənənəvi bir sualım var qonaqlarıma ki, istəyirəm tamaşaçılar da bilsin ki, biz öncədən razılığa gəlmişikmi və yaxud da gəlməmişikmi, bu barədə öz tamaşaçılarınıza da səslənəsiz ki, və bilirsinizmi nə baş verəcək, nə olacaq? Yox, dostlar, hələ ki, bilmirəm. Hələ ki, ümumiyyətlə, biz sadəcə özümüz haqqında, öz peşələrimiz haqqında danışmışdıq. Heç bir öncədən söhbətləşmə olmayıb, ona görə də bizə inanın. Eldar, hazırsınızsa biz başlayalım. Hazıram ki, həyəcanlıyam, hazıram. Mən sizdən xahiş edəcəm ki, biraz yaxına eləşəsiniz və sizinlə göz kontaktı qurmaq istəyirəm. Bir neçə saniyəli, sadəcə olaraq gözlərimin içinə baxın. İstəyirəm ki, 1 ilə 100 arasında bir rəqəm seçəsiniz. Söyləyin. 67. 67. 67 rəqəmini niyə seçdiniz? Sadəcə, bilmirəm. Yəni, ilk gələn rəqəm. Ağlınıza gələn bir rəqəm oldu. Yəni, bu rəqəmin sizinlə bir nəsə əlaqəsi var? Yox. Məsələn, bir əlamətdar, bir nəsə bir xüsus. Heç bir şey. Sadəcə olaraq ağlınıza gəldi bu rəqəm. Yəni, hətta nə 6-nı, nə 7-ni sevmirəm. Sadəcə bu rəqəm gəldi ağlıma. Biz görüşməzdən öncə, daha doğrusu dünən, mən telefonumda bir siyahı hazırlamışam. İstəyirəm, onu sizə göstərim. Fikir verirsiniz, burada məndə müxtəlif qeydlər var və məşhurlar bir siyahısı var və dünən hazırlamışam bunu. Və açırıq. İstəyirəm, buradan 67-ci insanı tapasınız. Nigər Cəma. Amma yəqin tamaşaçılar görür də kameralar çəkir. 67-ci insan Nigar Camaldır. Burada müxtəlif insanların adı var. 1-dən 100-ə qədər nömrələnib və Eldar ixtiyarı bir rəqəm seçdi. Bu Nigar Camal idi. Və öncədən görürsünüz ki, qadrımızda bir konvert var. Və Eldar, istəyirəm bu konverti götürəsiz. Bağlı konverti də. Və onun arxasında yazı var, onu oxuyasız. Əziz Eldar, sizinlə görüşürüz.
görüşümüzdə bu zərfin içindəki tanımış insanı seçəcəksiniz. 23 iyun 2019-cu il. Onu açmalıyam. İstəyirəm zərfi açasınız. Cıra bilərsiniz bunu. And the winner is... Bu həqiqətən möhtəşəmdir. Yəni, çox... sözüm yoxdur əslində. Dostlar, mən heç bilmirəm necə oldu və... çox sağ olun. Yəni, bu bir möcüzədir məncə. Belə deyim də, sizə elə gəl ki, siz özünüz müstəqil seçirsiniz rəqəmi, ancaq o əslində mənim təsirim, gizli təsirim nəticəsində baş verir. Belə. Çox sağ olun, təşəkkür, indi baxaq görək, bu təsir nədə idi? Ümumiyyətlə, mən bilmirəm, siz, yəni bu biz axır zamanlar yazışırdıq və s. Amma elə də çox yazışmırdıq. Orada heç bir rəqəmi mən... Yox, yazışmalarda sadəcə olaraq biz görüşü təyin edirdik, yəni bu barədə danışırdıq. Yəni, bu təzik burada idi mi? Burada baş verir, bəli, təbii ki. Yerində qısa müddətli belə deyək təsir idi. Yəni, bu sadəcə bu təsir, əziz tamaşaçılar, siz biləsiniz ki, bu təsir sadəcə bu rəqəm, ancaq rəqəmi seçməkdə idi də? Bəli, bəli. Çünki mən hər bir rəqəmi seçə bilərəm. Özü xüsusilə diqqət yetirin ki, Eldar özü deyir ki, nə 6 rəqəmini sevmirəm, nə 7 rəqəmini sevmirəm. Amma ki, 67 seçirəm. Çox maraqlıdır, çox maraqlıdır. Həqiqətən, bilmirəm insanların, yəni tamaşaçıların qarşısında bir soruşmaq olarmı ya yox. Bəs necə təsir? Bu necə bir təsirdir? Onu təəssüf ki, mən izah edə bilməyəcəm sizə. Eldar, mən çox minnətdaram sizə ki, siz də sağ olun, iştirak etdiniz bizim bu təcrübədə, eksperimentdə. Əziz qonaqlarımız, gördüyünüz kimi daha bir buraxılışımızın sonuna gəldik. Siz isə mentalizm haqqında ümumiyyətlə fikirlərinizi bu videonun altındakı şərhdə yaza bilərsiniz. Və həmçinin bizim, belə deyək, video bloqumuzda daha kimləri qonaq qismində görmək istəyərsinizsə, yazın, biz onları dəvət etməyə çalışacaq. Yeganə məhdudiyyət təxəyyülünüzdür. Azərbaycanın ilk mentalisti Ruslan Sabirli.